Ermənistan Hindistanla hərbi əməkdaşlıq sahəsində əlaqələri inkişaf etdirməkdədir. Belə ki, Ermənistanın Müdafiə Nazirinin müavini Hindistana səfər edərək burada bir sıra vacib görüşlər keçirib. Yeri gəlmişkən, Hindistanın strateji avia yüklər daşıyan şirkəti də Ermənistan bazarına daxil olub. Hətta ilk yüklərini, yəni silah sursatı da İrəvana çatdırıb. Son 3 ildə Hindistan Ermənistanın əsas silah tədarükçüsünə çevrilib. İki ölkə arasında imzalanan müqaviləyə əsasən Ermənistana Pinaka raket sistemləri ilə yanaşı tank əleyhinə raketlər və bir sıra hərbi sursatlar çatdırılmalıdır. Müqavilə çərçivəsində 80 mm-lik artilleriya qurğularının, Akash Zenit raket kompleksinin, Ataks və Mark 155 haubitsalarının alınmasına dair müzakirələr də aparılıb. Bundan başqa strateji avia yüklərin ixracı biznesi ilə məşğul olan Hindistan şirkəti Halcon Ermənistanın yük avia daşımaları bazarına daxil olub. Hətta Ermənistana strateji yüklərin ixracına da başlanılıb. Əsas məqsəd əlbəttə silahın satışıdır. Hindistanda isə Fransanın lisenziyası ilə istehsal olunan silahlar, bunlar da başqa bir bazarda özlərini tapmamış və yenə də Hindistan tərəfindən belə deyək, o silahlar Ukraynaya təklif olunanda Ukrayna ondan imtina etmiş. Hindistan-Ermənistan münasibətlərində İran faktoru da əhəmiyyətli rol oynayır. Xüsusilə Hindistan və Ermənistan arasında ticarət yolları Məsiranın üzərindən keçir. Bundan başqa Hindistandan Ermənistana strateji hava yolunun açılması da marşrutun İran səmasından keçməsi ilə baş verib. Siyasi şəhərçilərin fikrincə Ermənistan-İran-Hindistan üçlüyünün bir araya gəlməsi Türkiyə-Azərbaycan-Pakistan ittifaqına qarşı birləşmənin göstəricisi hesab edilir. Hindistan təkcə mental və digər aspektlərdən deyil və bütövlükdə bölgəyə yad olan bir ölkədir, iqtisadi baxımından da o cümlədən bölgədə dayaqları olmayan bir ölkədir və bu aspektdən də indiki cəhətlər daha çox maniyyə xarakteri daşıdığı üçün qənaətimə görə məhz bu maniyyə xarakterini daşıdığını düşünən ölkələr də Hindistan və Ermənistan əlaqələrini məqsəd yönlü şəkildə stimullaşdırmağa çalışırlar. Stokholm Beynəlxalq Sülh Araşdırmaları İnstitutunun hesabatına əsasən Hindistan dünyanın ən çox silah ithalçısı olub. Ölkənin silah ithalı 2014-2018 və 2019-2023-cü illər arasında 4,7% artıb. Rusiya Hindistanın əsas silah təchizatçısı olaraq qalır. Belə ki, ölkənin aldığı silahların 36% Rusiyadan ithal edilib.